Aşağıdakı C klası 210'lar, 202'ler hakkında yanacak çenin kovluğunu göstermişim, ama göstermeyime bakmayarak bir çox sürücülərimiz buna diqqət eləmirlər. Yəni mən həmişə bunu göstərməyəcəm, amma bu da axırın zəvədir. Göstərirəm ki, yanacaq çənin içində olan qazlar, yanacaq çənin sorması, yəni bu kimi hallara hallar olarsa avtomobildə bilin ki, bu hava qovluğu. Ondan problem burdandır. Bax sizə göstərim. Bax bunun içərisində bax bu dörd gözlərdə Y klaslarda bu açılır. Bax bunu açdıqdan sonra bu da nə harda olur? Əsasən Bakıda, paytaxtımızda olmur, rayonlarda olur. Bax bu kimi hallar. Torpaqlı yerlərdə, torpağın hamısı gəlir, bu fikir verirsiniz? Aba, bu süzgəcidir. Gəlir, bax, eləcə yığışır süzgəcinin içinə, fikir verirsiniz də? Aha, gördünüz? Bax, bu süzgə tamamilə torpaqla dolandan sonra, bakda sorulmalar gedir və yaxud da ki, bakın içərisində qaz yığılır, çıxmır. Artıq bu kömürləri də töküb təmizləməyə dəyməz. Amma istəyirsinizsə, bir dəfə bir yerdə tökün, havalayın, bunları da qoyun yerinə. Problem budur, başqa heç bir şey deyil. Bu da bunun, bax, İmişlinin torpağı, Səbuhin atası maşınıdır. Elə mən də rəva bildim ki, yəni həm onu çəkim özünə göstərim, həm də sizə göstərim.